Akademik Yusif Məmmədəliyevin təqdimatları Azərbaycan elminə böyük töhfələr verib. Elmdəki fədakarlığı sayəsində ölkəmizin və dünyanın inkişafında izlər qoyub. Bunu Elm və Təhsil naziri Emin Əmrullayev Yusif Məmmədəliyevin 120 illik yubileyinə həsr olunan Yusif Məmmədəliyev Elm, İrs, İnnovasiyalar adlı beynəlxalq konfransda dedi. Onun sözlərinə görə Yusif Məmmədəliyev 20-ci əsrdə Azərbaycanın ən görkəmli alimlərindən biri olub. Bu yubiley sadəcə bir alimə göstərilən ehtiram deyil, həm də ölkəmizin elmi irsinin, neft-kimya sayəsində dünya miqyasında formalaşmış məktəbin böyük əhəmiyyətini bir daha təsdiq edən tarixi hadisədir. Danılmaz faktdır ki, Yusif Məmmədəliyev 20-ci əsr Azərbaycan elminin ən görkəmli nümayəndələrindən biri, dünya neft-kimya elminə fundamental töhfələr vermiş görkəmli alimdir. Akademik Yusif Məmmədəliyev yüksək oktanlı benzinin alınmasının elmi əsaslarını formalaşdıran tədqiqatların müəllifi kimi neft-kimya elmi tarixinə düşmüşdür. Əminliklə deyə bilərik ki, onun yaratdığı elmi istiqamətlərin hər biri bu gün müasir neft-kimya sənayesinin təməlini təşkil edir. Yusuf Məmmədəliyev həm də cari ildə 80 illik yubileyini qeyd etdiyimiz Milli Elmlər Akademiyasının qurucularından biri kimi də tarixə düşmüşdür. O 2 dəfə Azərbaycan Elmlər Akademiyasının prezidenti seçilmişdir. Məhz onun rəhbərliyi dövründə bu gün mövcud olan əksər elmi institutların təşkili, kadr hazırlığı, tədqiqat bazasının gücləndirilməsi və elmi məktəblərin formalaşması istiqamətində böyük addımlar atılmışdır. Akademik Yusif Məmmədəliyevin qızı Sevda Məmmədəliyeva tədbirin təşkilatçılarına və iştirakçılarına minnətdarlığını bildirdi. Həmçinin Yusif Məmmədəliyevin ailəsi adından akademikin xatirəsinə olan ehtirama görə Prezident İlham Əliyevə təşəkkür etdi. Məlumdur ki, Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev Yusuf Məmmədəliyev xidmətlərini həmişə yüksək qiymətləndirirdi. Alimin xatirəsinin əbədiləşdirməsində ulu öndərin əvəzsiz rolu olmuşdur. Məhz Heydər Əliyevin təşəbbüsü ilə və dəstəyi ilə Yusuf Məmmədəliyevin 90 illik yubileyi böyük təntənə ilə qeyd edilmiş. Ordubad şəhərində atamın ev muzeyi yaradılmış və abidəsi qoyulmuş. Milli Elmlər Akademiyasının qarşısında alimin abidəsi ucaldılmışdır. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən akademikin xatirəsinə və irsinə daim həssas münasibət göstərilir. 2005-ci ildə Cənab İlham Əliyevin sərəncamına əsasən akademikin 100 illik yubileyi həm Respublikamızda, həm də xarici ölkələrdə təntənə ilə qeyd edilmiş. Bütün bunlar ölkə rəhbərliyinin Azərbaycan elminə, Azərbaycan aliminə xüsusi diqqətin parlaq töhfəsidir. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti İsa Həbibbəyli qeyd etdi ki, akademik Yusif Məmmədəliyevin yüksək oktanlı benzin ixtirası Azərbaycan və dünya elmi üçün nadir kəşflərdən biridir. Yusuf Məmmədəliyev Azərbaycan elminin parlaq simalarından biridir. Azərbaycan Milli Elmlər Akademiyası, Azərbaycan elmi bu il müstəqil Azərbaycan dövlətinin apardığı Cənab Prezidentin müəyyən elədiyi elm siyasətinin nəticəsində Mustafa Topçubaşovun 130 illiyini, Yusuf Məmmədəliyevin 120 illiyini, Akademiyanın 80 illiyini böyük təntənə ilə qeyd edir. Hesab edirəm ki, bu yubileylər, o cümlədən də bugün sizlə bir də iştirakçı olduğumuz Akademik Yusuf Məmmədəliyevin 120 illik yubileyi həm görkəmli elm xadimlərimizə, xidmətlər olan böyük alimlərimizə, müstəqil Azərbaycan dövlətinin göstərdiyi hörmət və ehtiramı əyani şəkildə nümayiş etdirir. Həm də Akademiyanın böyük ənənələri, tarix şəxsiyyətlərinin nümunəsi əsasında yeni nəsillərin tərbiyə olması məsələsini, yetişməsi məsələsini bir daha gündəmə gətirir.
Qeyd edək ki, Elm və Təhsil Nazirliyi ilə Azərbaycan Milli Elmlər Akademiyasının birgə təşkil etdiyi konfrans görkəmli kimyaçı alimin, Azərbaycan elminin inkişafında müstəsna xidmətləri olan akademikin elmi irsinin tədqiqi və müasir perspektivlər fonunda yenidən qiymətləndirilməsinə həsr olundu. Milli Elmlər Akademiyasının rəyasət heyətinin binasında keçirilən açılış mərasimindən öncə tədbir iştirakçıları akademik Yusif Məmmədəliyevin həyat və fəaliyyəti haqqında fotosərgi ilə tanış oldular. Tədbir çərçivəsində akademik Yusif Məmmədəliyevə həsr olunan sənədli film nümayiş olundu.